Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Qəzadakı özünü müdafiə qrupları İsrailə qarşı əməliyyatlara başladıqlarını elan ediblər. Mitbat az xəbər verir ki, qruplaşmalar əməliyyata Qüdsün qılıncı adını veriblər. Qruplaşmaların birgə məlumatına görə əməliyyat çərçivəsində İsrailə məxsus zirehli texnika vurulub, hədəflərə raket zərbələri endirilib. Qeyd edək ki, Ələqsa məscidində yaşanan gərginlik toquşmaları çevrilib. Qəzadan İsrailə atılan raket zərbələrinə Təl-Əviv cavab verib. İsrail qırıcılarının Qəzza zolağını bombalaması nəticəsində 20 dinc insan həlak olub.